hocam xahişlerin üzerinde hesab edildi. Deməli, günlər bir gün Bakı şəhərindən qonaqlarımız gəlmişdi bizim evə. Mən də bunlara dedim ki, özünüzü ev gəzisi hesab edeyim. Dedi, onda ne edeceğiz? Dedim, bak onda özünüze çay getireceksiniz. Yemek edirsiniz. Ne isteseniz evi temin edebilirsiniz. Ne isteseniz ama evi satabilmezsiniz. Ne gelsin gibi. Şimdi bu söhbət buradan uzaq olsun. Hörmətli qonaqlar, mən sizi bir daha rəsmi olaraq salamlayıram. Siz Qəbələ Mediası Təşkilatının Qəbələ Asan Xidmət Mərkəzində yerləşən ofisinə xoş gəldiniz. Bugün görüşməkdə məqsədimiz mediasiya və psixoloji problemlər, həmçinin mediasiya və emosional dayanıqlıq mövzusunda bir saatlıq tədbirimiz var. Tədbirin rəhbəri bizim sədrin müşaviri Əli Müəllim Təzəliyev. İndi mən hamını bir-birinə tanış edəcəyəm ki, hamı bir-birinə tanış olsun və sözü verəcəm Əli Müəllimə. Əli Müəllim idarə edəcək. Bizim hamımızı Əli Müəllim idarə edəcək. Sonda Əli Müəllim sözü mənə verəcək. Burada bizim yanımızda bəzi hamısını çatdıra bilməmişik. Yaxın yoldaşlarımızı təşəkkür etmələri var. Biz de onlarda sonunda təbii bir yerdə. Sonra bu başda mən onu da təklif edirəm ki, biz həm danışan öz yerində, biz həm də öz fikirlərimizi ifadə edəyəsiniz. Başdan Əli Müəllim Bəncəliyev, o iki nəfər, Nərmin xanım və yanındakı xanım üzrünüzdən adını getirək yazmamızda. Kim xanım? Nailə xanım, çox gözəl. Ailə qadın uşaqları dəstək mərkəzinin həm rəhbəri idi, həm əməkdaşdır. Yılmaz Qafarlı gənc olsa da belə təcrübəli hüquqşünasdır. Ali məktəbi qurtarma göstərisində çalışır. Hal-hazırda vəkildir, bir haqqı eləmişəm. Yılmaz Qafarlı vəkil olduğu mediasiya işlərin çoxu başından bitir. Teşekkür edeyim size. Azat Müəllim, Qəbələ Qəzetinin, Qəbələnin Səsi Qəzetinin redaktörüdür. Onu da size deyim ki, bizə görə sizə Qəbələnin Səsi yazılır və Qəbələ Səsi yazılır. Çünki Qəbələnin Səsi adlı kitabın ilk redaktörü mən olmuşam. Və orada özümüzün yazılarımız, kitab bizdə sizdə da var. Qəbələnin Səsi İctimai Birlik var. Bəli, İctimai Birlik var. Azat Müəllim, bizim tədbirlərimizi rəhbərlik edib işlandırılmasında göstərilirsiniz. Mən Mediasiya Şurasını təmsil edirəm. Demək, Mediasiya Şurası hər zaman mediatorların maarifləndirilməsi, onların hər hansı bir bacarıqlar əldə edilməsi üçün ən kiçik addımları belə qiymətləndirir. Növbəti belə bir addımlardan biri Qeydilərə Dövlət Dəstəyi Agentliyindən gəlibdir. Masada görünməyən maneələr, Ayan xanım bu məsələlər üzrə peşəkardır. İndi özünə söz verəcəm, eşidəcəksiniz. Demək, biz bu layihəni qiymətləndirən zaman bir neçə mediasiya təşkilatında bunu keçmək planlaşdırmışıq. Əsas Nadir müəllimin də təşəbbüsü ilə nümunəvi mediasiya təşkilatlarını seçmişik. Bu Qəbələ Mediasiya Təşkilatı, Şəki Mediasiya Təşkilatı həqiqətən də bizim nümunəvi mediasiya təşkilatlarımızdandır. Demək olar ki, şikayət, vətəndaş şikayəti, dövlət orqanlarından şikayətlər demək olar ki, gəlmir bu iki təşkilatlardan. Və belə təşkilatlar sizə deyim ki, Azərbaycanda 67 təşkilat var. Barmaqla sayılacaq qədər ki, bunlardan şikayətlər gəlmir. Ona görə bir daha sizə Ədalət müəllim təşəkkür edirəm bu fəaliyyətiniz üçün. Yəni, Ədalət müəllimi sizi tanıyırsınız, amma biz onu tamam başqa cür tanıyırıq. Yəni, nümunəvi bir mediator, ağsaqqalımızdır bizim. Lazım olanda biz onunla məsləhətləşirik və Dərə müəllim sizə də təşəkkür edirəm. Rəhbərliyin adından hətta təşəkkür edirəm. Nümunəvi mediasiya fəaliyyəti göstərdiyiniz üçün. Vaxtınızı çox almadan sözü Ayan xanımı ötürmək istəyirəm. Mən özüm Ayan xanımı bir neçə tədbirdə dinləmişəm. Bundan əvvəl Bakıda, Lənkəranda, Mingəçevirdə, Masallıda
Ayhan xanım bir neçə dəfə dinləmişəm və burada yenə dinləyəcəm. Hesab edirəm ki, faydalı bir tədbir olacaq, faydalı bir təlim olacaq. Ayhan xanım, sizə verirəm estafeti. Mən də sizə sevə-sevə qulaq asacağam. Sağ olun, çox sağ olun. Əslində təlimimiz Bakıda başlayanda bu belə bir 4 saatlıq təlim kimi idi. Bölgələrdə 2 saat yarıma indirdi. Ədalət məndə 1 saata dedi. Baxaq görək maksimum deyiləm olar. Mən üzr istəyirəm. Bir saat ona demişəm ki, gün orta naharı rahat eləyək. Bundan sonra hamıdan qonağımı nahar edəcək. Sıxlaşdırılmış bir rejimdə inşallah ki, təlimi keçirdəcəyim, o maksimumda faydalı olacaq məndə. Əslində hamımız təqdimat oldu, amma yenə də biraz daha belə yaxın oraq və bir-birimizə daha yaxşı tanıyalım deyə. Peşəmizi, soyadımızı demədən sadəcə adımız və özünüz haqqında nə isə bizə deyin. Hamının bəlkə bilməyəcək. Bizim Dərya Yaşarlı özümüzün devrimimiz var ki, bütün mübahisələrin mediasiyaya keçməyin. Özünüz haqqında Dərya bəyi təqdim edin ki, Dərya bəyi tanıyaq. Ya xarakter, ya sadəcə biz sizi birinci dəfə görürük məsələn. İndi həyatda yenə tanış olarıq inşallah, görüşər yardımcısı. Amma mən buradan gedəndə məsələn, sizdən bir xüsusi bir yadımda qalasınız ki, falan xüsusiyyəti var. Bir gün şişəkli dəyərli dostumuz vardı. Nə söyləyəcək bilməm, deyib durmuq. Tamam, dostcanlı Dərya bəy. Tamam. Siz? Gültəkin Məmmədova. Mən pozitiv enerjiyə çox inanıram. Sizin adınız necə? Yelaris. Grupların müdafiəsində. İstəyirsiniz, belə bir sual verdim. Peşəvizi demədən, soyadınızı demədən bir özünüzü tanıdın. Biz Ədalət müəllimin nəncür tanıyaq, bir başqa bir xüsusiyyətinizi deyək. Ədalət olmayan yerdə ədalət olmaz. Səma xanım. Səma Elyası özünü sevən, özünə güvənən, ən əsası da ki, bir dava ortamı olanda elə bir giriş edirəm ki, ara çox yumuşalır. Gözəl, super. Əli bəy. Mən Qəbələdən, baba daha Qəbələdən çıxmaq olur. Qəbələdən Qubaya kimi aşıb buradan. Qubaya. Hətta. Bəyək bilirmişəm, bir mövzuya hardan gördüm, sənə yadımızda. Siz? Nailə, Gələcək, ümid və arzu ilə yaşayan birisi. Nərmin, empatiya qurmalı. Negativ insan. Çap medyası ağır dövrünü yaşayır. Çalışıram böyle yaşadım. Dərddə amma əzimkar. Mən də Ayan fərqli ixtisas sahələrində olub özünü mediasiyada daha çox tapışıq biri kimi hiss edirəm, belə deyim sizə. Mən hüququ bitirmişəm, amma hüquq sahəsində işləyəmişəm. Daha doğrusu qısa bir müddət işləmişəm, müəyyən səbəblərdən davam etməyib biznes sahəsinə keçmişdim. Daha sonra psixologiya sahəsində təhsil almışam və mediasiyada hüquq və psixologiyanın birləşdiyi nöqtə kimi fəaliyyət göstərirəm. Digər bölgələrdə və biz təlimləri başlayanda birinci sualımız adətən o, əsas mediatorların sualımız olurdu ki, həmin bölgədə əsas problemlər nələrdən üzləşirsiniz? İstəyirəm, burada da bir dənə qısa tezə sualı verim, o cavabları alaq, ondan sonra artıq təlimə keçək. Mediatorların sırf üzləşdiyi konkret bir problem varmı ki, məsələn, ən çox üzləşdiyiniz problem bax budur burada. Gələn vətəndaş ilk öncə deyir ki, soruşuruq da, yəni nə məqsədlə gəlmək cümlədir. Giriş eləyən kimi deyir ki, bizə arayış ver, arayışla ilgilər. Hazırlıqlı gəlirlər. Bəli, hazırlıqlı, həm də ki, öyrədilmiş. Okey, başa düşdüm. Şəkildə, belə deyəm, yəni əvvəllər çətinliklər var, amma yəni əvvəlkilərə münasibətdə kifayət qədər müsbətə doğru irəliləyişlər var. Çox çətinliyimiz yoxdur, yəni biraz geniş mövzudur.
uşaqların mənafi ilə bağlı məsələlərdə görsə çətinliklərimiz olur. Məsələn, Cənub bölgəsi əsas onu vurğuladı ki, tam sazişi anına gəlirik, yəni ailə müdaxiləsi, valideyn müdaxiləsi. Elə barışığı bağlamaq istəyirik, valideyn. Qarşı tərəf məni hücumlandıranda sakit qala bilmirəm. 1-5 şkalada ölçü deyərsiniz. Bunu insan münasibətlərində sakit qalırsınız. Mən öz ola bilirəm, yəni bəlkə də bilirəm. Bəlkə də bilirəm. Həqiqətən belə. Gülürəm. Çünki Artık gitgide o peşe verdiğine çeviriyor. qanunu yazılmış medianın səbirli də təmsil olmalı. Belədir. Amma mən məsələn mediasiyada çox təmkinliyəm, amma ayan olaraq həyatda o qədər təmkinli bəzən olmaya bilirəm. O mediasiyanın dərvişini həyatımı tətbiq etməyə çalışıram, belə deyim. Digər tərəfin emosional vəziyyətini anlamağa çalışıram. Siz empatikdir. Siz həmsöhbətimin kim olmağına əsasən danışıq üslubumu dəyişir. Yani böyle ikisini eksikler. Gənc yaşda adətən çox olur, ona görə sağlayır. Stres artanda bədənimi hiss edirəm. Məsələn, nəfəs almağım intensivləşdi, bədənimi sıxıram ya da çənəmi sıxmağa başladım. Bunun fərqinə varırammı stres anında? Bədənimdə nə baş verir? Baş verir. Stres yaşayan insanda olduğu reaksiyalar. Məsələn, məndə necə? Stres alıb unutulma şey başlayır. Tərkələrdə bəli. Boğaz durur. Məsələn, məndə terapiyada çox olur ki, bizə bizim işimizin alətində oldu ki, biz bədəninə də nəzarət eləmək. Məsələn, insan deyə bilər ki, mənim vücuduma teyinə baş veribdir, amma yumruqluyub əlini və məsələn belədir. Bədən ona artıq ələ verir ki, əslində yox, bu bastırılmış bir aqressiya var orada. Bunu nə üçün müzakirə edirik? Mediasiyada və yaxud da istənilən halda istənilən görüşlərimizdə, o biznes görüşü də ola bilər və yaxud da işlə bağlı hansısa görüşlərdə və tədbirlərdə də əgər belə deyək, işimiz keçməlidirsə, qarşı tərəfin o masadakı görünməz maneələri görə bilib oxuya bilməyimiz önəmlidir ki, söz başqa cür deyilə bilər, amma gizli, alt məna nə baş verir, onu bir görün, onu uyğunluyor davrana bilir. Gərgin bir andan sonra mənə nəyin təkan verildiyini anlayıram və bunun haqqında düşünürəm. Gərgin bir andan sonra yox, nəsə sizə təkan verir məsələn. Günün sonunda baxırsınız ki, siz nəsə heç eləmişsiniz yoxdur, misal üçün. Anlayırsınız ki, nə mənə təsir elədi ki, nə bu gün belə tükənmiş oldu. Bəzən səbəbsiz də olur. O da var. Daxili məqamələr gəlir, məlumatlardan təsir edir. Çok kullanan Həqiqətən ayaqdan bir məsələ var da, məsələn, insan işə gələndə biraz aktiv qrupa gələndə daha yaxşı mediasiya xarakterli, amma yəni problemlə vaxtlaşır da ayrı olurlar, problemlə gələndə artıq fikrin olaraq qalır, vətəndaşın qulaqsası cəmləşdirə bilmirsən, belə vəzəndən də görüşüm alınır, mən bir təhlil yaratmışam ki, mən ona bıraxdım, çünki barışıq imkanlar da adam bıraxdım, belə hallar olur. Səbəbi görmədən mühakiməni aktivləşdirən hadisələr, yaxud da vəziyyət. Bunun özünüzdə müşahidə edirsiniz. Məsələn, burada çox özünüzdə sərmə olmaq lazımdır. Misal üçün, İraqda haradasa bir qəza baş verir və siz oxuyursunuz ki, məsələn, çox cavan bir sürücüymüş orada. İlkin bir mühakimə gəlir də ki, bax, cavan uşağa niyə o maşını veriblər ki, o da qəza edib, misal. İlkin gəlirmi məsələn, mühakimə hissi? Bunu indi misal üçün dedim, orada fərqli hadisələr də ola bilərdi. Halbuki bəlkə də kiminsə günah başqasında olub, o yazıq məsələn, sükanı idarə edə bilmir ki, qəzada törətmiş ola bilir. Məsələn, sizin mən indi mediasiya deyirəm, siz onu istənilən görüş deyil, o dil vərdişi olaraq deyirəm. Hansısa görüşlərin birində nə sizin ədalətli və yaxud da bir tərəf olmağınız
hansısa mane ola bilər. Məsələn, bilirsiniz ki, mən bu mövzuda çox da belə ədalətli olmaya bilərəm və orada bir tərəfkeşlik edə bilərəm. Varmı elə bir mövzularınız? Yani bizde de aslında olur, həqiqətən mediası prosesinde böyük mediasının rastlaşıp bəzən görünür ki, tərəfi biri belə də imkansızdır, sabahsızdır, güzəlliklər, yəni kasıbdır, heç nə bilmir. Digər tərəfdə bundan istifadə edib, baskı ilə yaxşıdır. Ən çox da bu qadınlara qarşı bu belə hallar, uşağın alıb vermir. Qadın elə vəziyyətəsiniz qarşısında olacaq ki, qadını doğrudan deyləsinlər, orada mesajı tutular, hanımdan meclisdə, uşaqları cəmaatında belə vəziyyətdə üstündür, sağlıqlı bizim bir tərəfdir işte, amma yenə də misal daxildə şurada altı gəlişdə olmaqda belə vəziyyətdə mən şəxsən özümün aslında keçsəm bir tərəf şeylə ən az istəyirəm ki, salsın getməzsə mən işi məhkəmə yox, real olur. Məsələn, məndə iş olsun, yəni dediyim məbləği verəsin mediasına yapıram və ya 5.000 manat. Mən desəm verəsin deyib alırsan da normal vəkil yox, mən elə sənə şahid edəcəm, mediasıyla bağlı şey. Vəkil olacaq. Mən o şey getmədim, mən sadəcə bağladım. Bir dəfə kanundan təhqə-təhqə vaxt aldı. Dedim ki, bu qol çəkir abi, özüm bunu çəkmir. Mən biləm ki, qol çəksə, məsələn, gidib də bilmir işi, qolsun. Mən o çəkmədim, bu işi bir təhqə saldım, ki, tələsmə valideynlərlə bir məsləhət edər, valideynlər gəlib saxsın, tələsmə. Yaq, mən belə deyəcəm, məcbur edəcək, mən məcburluq qol çəkmədim. Mən dedim, narahatla bir daha təhqə salacağım. Bundan sonra mən həqiqətən də əlimdən buradan alardım, axı keçdim, həyat özüm bəyənmədim, bu maddə var ki, komissiyanı da mən də burada əsaslarla tutacağım mənə belə həqiqətən pozdur. Mən komissiyanı rəyin almalıyım. Yəni ki, maddəni rəyan dedik, bu hal uşaqla haqqında qalmasın uşaq mənə uyğundur. Bundan sonra davam edir ya da ki, davam edir imkanlısı bu, yəni qanun vəkildir. Qanun da vəkillə gəlsin, artıq mən rahat oldu, ən az məndən keçsin, vəkil. Ən azı vicdanını o da vəkil də, onu da vəkil də, adım vəkil də, özü tanınan vəkil də. Biraz şeydir, mübahisə də, hətta bir şahid edəcək. Yəni, pulumuzu veriyor, hər tərəfə alsın, yəni sənin marağındadır. Mən onu ödəmədim. O iş getdi, sonradan da bir də gəldilər, təpələrdən gəldi, bizdə avaşı oldu. İşte məhkəmənin uşaqlarına qaldı, yəni, geçədə özümüz istədim, biz marağını edilir. Belə hal başlayın, yəni olur. İnsanlar nasıl olur? İnsaf qəbuldur, o bilmir, sən bilirsən, daha bir uşaq başlıq nəticəsini ala verir. O aylanda da gec olasın, yəni, məsələn, bir olasın. Dərin mənim sözünə qatılıram, amma mən də mediasiyada ilklərdənəm, ilk təlimçilərdən və necə deyim, bu yolda ilkin adamayanlardan. Əslində, təbii ki, bizim içimizdəki o insaf və məlumat, məsələn, hüquqşünas olmağımız artıq bilirik ki, hansı istiqamətə gedir, amma əslində götürəndə ümumi olaraq, mediasiya institutu olaraq, mediator bir ədalətin cərçisi deyil. Sadəcə olaraq, bəli, tərəflərin məlumat kəsatlığının arasında çox böyük bir uçurum varsa, dəli mənim dediyi kimi də, yəni baxırıq ki, tamamilə bilgisizdir, məlumatsızdır və yaxud hansısa bir şeylə baskı altında qalır, o zaman bəli, mediator onun məlumat almağı üçün, onu və yaxud da ki, hüquqi bir dəstək almağı üçün ona müəyyən bir yön verir ki, yəni ən azından hüquqi dəstək aldıqdan sonra o bu qərara gəlirsə, biz yenə də ona müdaxilə edə bilmirik. Ki, məsələn, mənim öz işlərimdə çox olur ki, özəlliklə bu qəbələdə, mən bu qəbələyə yeni gəlmişəm. Burada görürəm ki, məsələn, çox rahatlıqla uşaqları atanın himayəsinə verməklə bəzən üzülürük buna, çünki o analardan biz hesab edirik. Yəni, siz də bilirsiniz ki, ana ilə uşaq bağı tamamilə başqa bir fərqli bir bağdır. Amma müəyyən səbəblərdən və bəzən də, tamam, bura maddi və sosial səbəblər ola bilər, amma çox zaman analar çox rahatlıqla uşağı ataya verir, bəli. Bunun isə artıq dediyi kimi, müəyyən komissiya rəyi, çünki o uşağın nə qədər, birinci növbədə biz onun maraqlarını qorumalıyıq. Mediasiya da bizdən bunu istəyir. Biz, məsələn, tərəflərə bir-iki dəfə danışıqla onların nigahın pozulma səbəblərini araşdırmağa, bəlkə danışıqlara gələrsiz, bu məsələni aradan qaldırırıq. Amma ən çox mediatorun necə deyirlər, odaq nöqtəsi, fokuslandığı tərəf uşaqlar olmalıdır və uşaqların da mərkəzdə olmağını tərəfləri ora cəlb etməlidir.
Ona görə də elə məlumat kəsatlığı deyək və məlumat çatımsızlığı deyək, tamamilə bilgisizlik var hətta bəzi məsələlərdə. Xüsusilə sizin maraqlı təcrübələriniz var, yəni Şakidən sonra hər sözə baxanda nə hiss edirəm və bədənim nə cür reaksiya verir. Anlayış. Sizi ifadə edir. Sizə komfortludur bu söz. Allah'a çalışın. Allah'a çalışın çünkü Allah şey ister. Komfortlu. Anlayış hər zaman komfortludur. Mən fikrim qaldı ki, siz negativliyi dediniz. Orada mövzu nə idi? Ondan sonra istəsəniz biraz aşağı danışın. Qarşı-qarşıya eşit insanı dinləyirəm. Onun tərəfindən baxıram. Çox da anlayıram. Anlayıram. Komfortludur. Kimse diyese ki anlamdan özür. Güç. İçimizdeki egodur, bizim varlısı. Egodur və hər bir insan içində onu göstərmə çabası var. Mediasiyaya gəldikdə isə biz onu harada bastırırıq. Ümumi həyata düşüncə ehtiyac var. Əsas var. Ama biz mediasyon gücü, mediasyon sözün gücüne ispat ediyoruz. Bəs ümumilikdə güc sizin üçün nə deməkdir? Təsirdir. Güç benim için her şey demektir. Bak, fiziki gücün olmalı ki yaşayasan bir. Sözünün gücü olmalıdır ki, iktisadi gücün olmalıdır ki, dərdəbəli yaşayasan, ayaqlaşasan. Öz həyatı təmin edəsən. Beyninin gücü olmalıdır ki, qarşındakini ram edə biləsən. Və s. Sağ qalmağın tək yolu kimi səslədir. Her şey değil ama Kim güçlüdür o haqqıdır. Ama o şahit çalışıram gücünü bizlere. sen de Trump'ın önünde değil. Bizim olmasa o da hiç olabilir. Ben bir sıfır bir sözünü görəndə insan daxilindəki o çatışmalar deyirlər, o amma güclü görünməyə çalışır. Kənardan güclü görünür, amma Daxildə məsələ o yoxdur, amma künər olur, özünü güclü göstərmək. daxilində o verdiyi mübarizələrə, amma kənara o mübarizəni yansıtmaması, güclü görünməsi. Güclü olarak mübarizə etmemiz. Səmimi etraf en yüzüngəsini saldır. Olsun. Sizdən kim Gözlerden sevirsiniz alır da. İtiraf. İtiraf. Ümumiyyətlə, mediasiyaya bağlamayın. Məsələn, etiraf deyəndə nə cür hiss edirsiniz? Çox vaxt etiraf edirəm. Etmirsiniz. Yox. Etiraf etsən, bir də hansısa səhvimi etiraf edəsən, üzr istəmiş kimi oluram, üzr istəmiş. Boyun özü etiraf edin. Teşekkür edeyim. Etiraf əslində mən hesab edirəm ki, insanlığın çatılmalı olduğu hər hansı yüksəkliyə gedən pillələrin başında gəlir. Yəni bunu bacarmaq, bunu edə bilmək, bu özü çox böyük gücdən xəbər. Etiraf 90% mənim nəzərimdə yaxşıdır, belə fikirləşirəm. Mən özüm həm də bir başqa kollektiv rəhbəriyəm və etirafa addım qoyuram. Hər iclasda, hər görüşdə. Sonda artıq biləndə ki, Özüm haqsız olsam, laf haqsız olsam belə, mübarizəni aparıram. Yəni, bunu baxıb deyir, qarşıdakı insan bir edəcəklər, taraq deyir, onun nəyə qarşı göstərir, avramışlar. Bunlardan asılı bəli, haqsız olsam, bir arkadaşını tamam edəyərəm, qalib şəhətdə. Amma elə bir adamla rastlaşırlar ki, mübarizəni görürkən, yaxşıdan davranışlar düşünməlidir. Bunu yetirib, etraf edib, bundan şəhətdən haqsızdan.
Azı etrafında Qarşınızdakı yaxşı adamsa sizə daha rahat təslim olur. Bəli. Qarşınızdakı o qədər də yaxşı adam deyilsə, Bəli. orada Yəni o şəxsiyyəti nətər bir normal insansa, mən onun şəxsiyyətini mən qoyduğum adamsa, yəni baxmayaraq güzəştli gedirlər. Tanışlarım, mən görürəm ki, bu insan gözəl arasında belə bəşli mən belə deyəm, dostlarsan, bu ağzın dost olanlar, yəni dost. Bunu getmiyorlar ama eli bir vəziyyətdə o yukarıdan deyilsə, da təsir olur təsir. Aslında belə. Evet, ben sözcüğüm yani bizim doğru o görsen biz meyasındırmaya çalışıyor. Doğru işle ben gəlirəm yani. Artık tarama gitmeye değer. Böyle diyeyim. Yalan ne diyeyim, ben çok sınırlıyorum. Deməli, dostlar, qohumlar, istəyir bəlkə yeməyə gedir, məsəl üçün, bir şey getmirlər. Bir neçə dəfə deyəndən sonra təslim olmuşam. Ki, nəsə gəzməyə getmək, neynəmək. Yaxşı şeylər, mən 90%'də təslim olmuşam. Bana da pis baxmamışam. Düzdür, bəzi məsələlər var ki, amma bəzi məsələlər var, işlə bağlı, evlə bağlı, öz mövqeyinlə bağlı, səni alçaldırlarsa onunla bağlı. Mən təslimiyyəti çox pis baxıram. Həqiqi çox pis baxıram. Bu vaxtda elədə həyat boyu mənim təslimçiliyim olubdur dostlara qarşı, yəni nə qeybə eləmişəm. Tutaq ki, el adamlar var ki, heç bir tanış olmuşum, dediyini eləmişəm, təslim olmuşam da. Amma özümə qarşı haqsızlıq olanda təslim olmuşam. Və gündən sonra fikrim var ki, olan və qalibdə gəlmişəm, həyat boyu ərzmanda razıyam. Allah mənim şahiddir. Əslində, biraz məndə fərqlidir yanaşma. Bayaq Azad müəllim dediyi kimi, təslimiyyət hər zaman məğlubiyyət demək deyil. Müəyyən ümumi dünyəvi və insani nöqteyi nəzərdən baxsaq, bir kitabda oxumuşum. Təslimiyyətin arxasında çox böyük insani keyfiyyətlər və çox böyük pillələr də gizlənir. Təslimiyyət mübarizə aparmamaq deyil. Təslimiyyət mübarizəni aparıb, bəzən təqdirə təvəkkül edə bilməkdir. Elif Şafakın bir kitabında oxumuşdum mən bunu ki, mərifət də var onda işin içində. aşıqlı olur. Bəli, aşıq da aşıqanı deyil. Ona görə mübariz insana özüm, xoşum gəlir tutduğunu qoparan, istədiyini amma məsələn o işin içində mən bəzən mübarizəmin içində sevgini daha çox böyüdürəm. Sevgini, hırs, kin, bu şeylə yola çıxmamağa çalışıram. Ona görə də... Hər şey belədir, yoxsa bunun keyfiyyəti? Yox, elə var idi. Mən ruhumda belə bir həmişə olubdur. Zaten əsl mediator olan insan içində o keyfiyyətlərə müəyyən qədər faiz dərəcəsində, demirəm özüm haqqında belə, bəlkə də məndə buradakilərin hamısından ən aşağı faizdədir. Olmazsa orada mediatorluq fəaliyyəti alınmaz. Çünki müəyyən şeylər var ki, orada bir... Məsələn, mediasiyanın özündə, bayaq Azad müəllim dediyi söz çox xoşuma gəldi. Məğlubiyyət deyil, təslimiyyəti göstərə bilmək, özü ilə mübarizəyə gedən yolda çox zaman qalibiyyət aparır insan. Ona görə belə düşünürəm. Axır vəziyyətdə, əgər orada müsbət bir tərəf varsa, çünki bəzən dağlıq olur, insan öz adı həyatını görür. Sağ olun. Bu sizin özünüzü biraz daha tanımak ve aynı zamanda da bizim sizi tanımamız için bir çalışmaydı. Bu sualı geçen Edat Yasan'ın geçenindeki meseleymişti. Dedi ki bizim vaxtımızın içinde bize bu sualı verme ama yine de ben o sualı vereceğim. Bu dünyanın yani Sevgi məhəbbətdə ölçülür. Sevgi məhəbbətdə ölçülür. Yok o değil. Ama olabilir ki belki o da ait olabilir. Hani verdiğini yandırabilmiyor. Baxılı olma. Məndən nə gözlənilir? Məsələn, cəmiyyət məndən nə istəyir? Ailəm məndən nə istəyir? Amma mən nəyə qadirəm? Mən nə istəyirəm? Bu sualı versən məsələn, cavab nə olar? Bizim üçün istər-istəməz bir tənzim həmişə olur üstündə. Mənə görə yaşın heç fərqi yoxdur orada. Gözlənilir deyəndə təqsim etmədindən nə umurlar da belə Ay, düşünürsən. sağ ol, elə də demiyorum. Məndən nə umurlar, nə gözləntilər var ailə üzvlərinin, cəmiyyəti. Amma
Mən özüm nə istəyirəm? Əlbəttə belediyələrdə onların istəyini Bəs qurumlarına yola verirlər. Qarşılamaq, həyata keçirmək. Elə mən istədiyim o olacaq. Da ailənin istədiyi, mənim istədiyim demək. Siz? Ona göre özünün ailəyə, cəmiyyətə necə göstərir? Sorry. Qəbul edirsiniz. Siz mənə sözdən söz edirsiniz. Siz bunu qəbul edirsiniz. Siz Gültəkinsiniz, mən ailəyəm. Və yaxud da ki, bilirsizlər, siz bir ailəyə ihtiyacınız var. Psixoloqsuz da var. Siz bir ailəyə getmişsiniz. Ailə sizə hər şeydir. Siz getdiyiniz psixoloq, gəlmişsiniz mənim yanıma, emoşunuz olaraq, mən sizə dəstək verirəm. Siz birinci məni köprüdə aralarına alacaqsınız, yoxsa mən sizə yanaşmamalı, sizə olan münasibətinizə, sizə köməyə, sizə faydalı olmalı. İnanın ki, mən yardım fonda olsam, siz məni sevəcəksiniz, çox sevəcəksiniz. Hətta mənə deyəcəksiniz ki, siz belə çox şirinsiniz. Baxın, mən sizə söyləyeyim, psixoloqsuz mən nasıl demək, mən özümdə çünki ailə danışmalarında eğitim almışam və psixoloji dəstək artışının içində psixoloq olmasam. Amma işimiz aşağı psixologiya. Mən sizə bir dənə söz deyim. Hər şey biz sizinlə başlayırıq dünyada. Özünü sevdim. Qəbul etmək. Və xanımın dediyi təsnimiyyət var idi. Mən sizə təsnimiyyət tasavvufdur. Təsnimiyyət, təsnimiyyət, çatmaqdır. Təsnimiyyət, siz psixoloji olaraq təsnimiyyət, psixoloji olaraq bədəninizi, sizin bədəniniz başlayacaq sizin xeyrinizə işləməyə. Bəli, işiniz bəli. Sevməmi siz hər şeyin zəhminiz. Mənim Məmmədçimək təsnimiyyət olur. Mən hər bir nə qədər müraciət qadınız. Mən baxaram, hansı işin üstündə çox gedirəmsə, edəcəm deyirəmsə, o iş mənim üstümə olur. Amma mən də yaxşı baxarız. Tamam olsun. Mənim əlim götürdü. Əlimi baxaram ki, bir gün çox şey olur. Sözlərim olsun. Demək, gözəli bir gün. Amma deyirəm, mən səni daha artıq sevirəm. Çünki sən mənim əllərimsən. Sən mənə başa düşürsünüz. Siz onu sevsəniz, siz özünüz sevsəniz. Çünki sizin içinizdə bir ailə bədənsel yəni. Siz onu götürməsiniz. Bədən başlayacaq. Mexanizm belə işləyir də. Başlayacaq. O sevgini aldıqca, sizin dediklərinizə təslim. Baxın, siz ona təslim olduqca, siz onu qəbul etdikcə, o sizə təslim olacaq. Başlayacaqsınız. Deyir, əslində niyət edirəm. Başlayacaq, niyət edəcəksiniz. Niyət edirəm. Kim paylaşmaq istəyir? Paylaşmaq istəyən olsa biz. Nə paylaşarsın? Aranızda danışdığınız, ortaq bir məxrəc gəlindimi, nə cür oldu? Təcrübə. Deməli, indiyə qədər gəldiyimiz yolda peşmançılıq olubdur. Heyni gərəkli olan belə Nərmin xanım da öz aşıq qızıllar yaşında danışdı. Belə gördük ki, heç birimiz peşman deyildik tutulmuşdur. Yeni fərqindəliyi oldu. Həyatınızda baxış üçün. 80-ci illərdə Qəndəki alimizdə Çünki beynim qəlbi sevmişsiniz, sizi sevsəniz, sizi sizi yani bunlar ben kazanmış. Ve o kazanmamın sebebi de o kişi hayatın hayatı olduğundan. Yani o göre hayatımdan da
Maraqlı hissəsində hal-hazırda qəzet oxuma minimum bu reallıq özdə işləyən ən çox hissədir. Bilirsiniz, qəzet, bütün bəzi təşkilatlar var, fiziki indi açıq məşğuldur ki, qəzet oxuyur. Ondan alınan var. Ona görə yayınlanmalı yəni sən elə gəncə mən ağlına başlanıram. Ona görə yox. Amma bu günləri çatmaq heç nə yox. Bütün təşkilatlar sosial şəbəkədə baxırsınız, səviyyəsində şey qoyursa, ona da baxırsınız, mən də baxmışım. Bu günlük baxıcı sahibi. Sən bizim nəzərimizin şəhidlərimizin Ben size afiyetle sizin maçlarınızı Çok maçlarım yerini içine Bilmədim. Salmaq mümkün. Kitabdan gedir, jurnaldan gedir. Hətta onlayn oxuduğum kitabdan şu canlı kitabı oxuyanda başqa Paylaşmak istersiniz. Siz de böyle Benim gırgırlı için biraz garip. Ben de biraz garip, biraz çekinim. Mütlemdi zaten. Necə O cesaret özel düşünüldü. Yok Çok sağ olun. Tamamlamak isterim çünkü vaktimiz məhduduydu. Sizden son olarak bir şey diyeceğim. Viktor Frankl'ın bir sözü var ki, təklif verenle cevap arasında bir boşluk var. O boşlukta azadlığımız var. O boşluk emosyonel zekadır aslında. Yani daxili mediatorumuz. Çok sağ olun ki vaxt ayırdınız, Siz geldiniz. bu tarafta bize diyersiniz. Faydalı, başlayır. değerli. Biz bakıyoruz. Tamamladık. Buyurun siz Ermen, sizden. Yok yok siz buyurun. Sizin sözünüz olacağını söyledim. Yine fakirliklerle memnun gelsin bence. Vaktimiz biraz daha Vallahi siz içeride istiyorsanız. güzel mərkəzdəsiniz. Bizim evi karşılayıp yerleşir. Yani bu da deniz dansı. Tamam, Ben 25. Ben birinci növbədə bizim hanıma minnətlər, bayan hanıma minnətlər, teşekkür edirəm. Evet, biz əvvəlcə bir şeydi, ekran, aparatı və oyun hamısı görüşdürərdir ki, siz necə ekranda daha onu daha görək, yaxşı görə bilək. Və bizim dəvəti, bizim deyəndə bizim hamımızın dəvəti qəbul etdiyi gəlişini görə sağ olun. Sizin də dəvətləriniz olsa qabasından deyərsiniz, bu da öz yerində. Burada insanlarımız şərtdir ki, çox adam çağıraq, çox adam çox şey bilsin. Burada kollektiv rəhbərlər var, kollektivdə işləyən insanlar var. Hələ öz qoluna, dostuna danışanda, heyvan genişlərinə olur. Bundan da başqa, məsəl üçün, mən mediasiyaya bir söz deyim ki, mediasiyada 3 nəfərdə olanda bu sessiya adlanır. Keçmişdə sessiya deyəndə A-sırtı sessiyası, filan sessiya, böyle iclaslar. Yəni 3 nəfərlə də olanda bu sessiya adlanır. İndi vəkillər gəlmədikdə 3 adamın deyildir. Amma bir də görürsən ki, valideynlər gəlir, başqa insanlar gəlir. Biz mediasiya haqqında təqribən 45 dəqiqə arası məlumat verir insanlara. Mən bu insanlara məlumat verində kim gəlirsə, hamısını dəvət edirəm ki, danışmamaq şərti ilə mən danışım, qulaq asın. Bundan mən danışandan sonra sağ olun, sağlıqlı olun. Adəti adamlar qalır, adəti o günlər çıxır. Yəni, məqsəd odur ki, bizim qanunlarımızı, xeyrimizi, ziyanımızı insanlarımız bilsinlər. Və burada da əsas insanlar buradadır, siz bildiniz, çox şey, yəni ki, bildiniz, çox sağ olun. Sonra,
bizim biləyimiz gelişir. Biz çox az adını takip eləmək istəyirik. Gələcəkdə edirik. Bizim indi el adamlarımız var ki, bizim qanunlar çox fəal iştirak edir. Bunu bütün Azərbaycan bilir. Çünki onların səhnələrində. İndi təsadüfən bu üstəlik təşəkkürnamə Orta Vəliyev Bəxtiyar Elçinoğlu'na. Demək ki, bu Qəbələrin Tarixi Yaşaşlıq Muzeyinin direktörü. İndi Elhan müəllim. Əlmər, gəl təqdim edeyim tarixliyirə. Belə nüvət təqdim edin. Yoxsa qabay gəlsin. Qabay gəlsin. Qabay gəlin. Qabay gəlin. Əlmər, sizi təqdim edeyim. Keçin oraya. İstəsən belə də düşsün, istəsən belə də Dəmir təbrik edirəm. Ədalət müəllimin verdiyi təşəkkürnaməni almaq hər adama qismət olur. Çox böyük bir sevinçdir. Bəli. Təşəkkür ederim. Və sizin də öz bax bu şərəfli işinizdə sizə uğur arzu edirəm. Tarix və Diyarşünaslıq muzeyi. Mən çox istəyərdim o muzeydə olmaq, amma fəaliyyət göstərmək hazırda, amma gələcəkdə İnşallah. sizin əlaqə nömrələriniz də qeyd olunubdur. Hökm müəssisə zəncili bu muzeydə iştirak etmək istəyirəm, görmək istəyirəm eksponatlarınızı. Təbrik edirəm. Təşəkkür edirəm. Samir. Təşəkkür Çox edirəm. təşəkkür Sağ olun. ederim. Minnətdarım. Bir dəqiqə, təbrik edirik, bayram, Elhan müəllim. Təbrik edirik. Sağ olun, təbrik edirik. Qəzet içindən gözəl vaxtı deyəm. Gözəl. Deməli, mən həmişə hər yerdə danışmışam. Çox xahiş edirəm, biraz yumruqlu danışacağım. Məndən bir yaxdan soruşdular ki, Qəbələdə neçə vəkil var? Dedim ki, bir yarım. Üzr istəyirəm. Bir də bir kimdir, yarım kimdir, dedim, bu kişinin adı demişəm. Yarımı da yeri qalmadı. Oğlum demişəm. Gözəyin xanım, xahiş edirəm, vəkil Elhan Yoxarlı siz təfsir edirsiniz, biz matlıqda, hamımızın adına. Gəl Elhan müəllim, bir yarım Biz Elhan müəllim haqqında bir şey də deyim ki, Elhan müəllimin atası da ziyalıdır, üstəlik üzrə fəlsəfə doktorudur, alimdir. Bəlkə burada da bayrağı gəzədə işə geçəcəklər. Sağ ol. Yəni, bir də xanım, ortaya gəlir, bayrağın yanında da bir şey edəcək. Bayraq burada bayraqdır, bayraq. Əla, sağ olun. Biz sizə həmişə təşəkkür edirik. Elhan müəllim məhkəmədə işləyəndə də, çalışanda da daha bir köməklik, təmizə yoxdur, daha bir köməklik. Sağ olun. Buyurun, Elhan müəllim. Bir dənə əsər var. Deməli, 6 il dərəcə sahibi yəni idi. Deməli, əsəridir. Əsərdə kalendar çap eləməlidirlər. Kalendarda birinci padişahın şəklini çap edirlər o vaxtda. Qoxun kalendarda. İkinci kimin, axırda şair. Bu şair sonra göstərirlər ki, bu cırılır, axıra şair qalır. İndi söhbət olmasın. Axıra Nərmin xanım qalır. Nərmin xanım gəlin sizi təbrik edək. Oxuyun. Mətn öz fəaliyyəti Respublikada mediasiyanın təbliğinə, inkişafına və uğurlarına töhfə verdiyi üçün tərtib edilir. Burada deyilmək burada. Siz sağladınız. Bu yaxşı. Aktif, sosial şəbəkələrdə biz deyilik. Çok sağ Gel. olun. Teşekkür ederim. Bu bayanın da yanında gəlib tanışım. Bu sizin kollektiva aiddir. Yəni ki, Evet, çok sağ olun. biz o vəkillərin özünə aid deyirik, amma kollektiv rəhbərlərinin kollektivinə aid. Evet, kolektifin üzvləri olması o kolektif olması. Azad müəllim, gəlin daha sizdə. Təşəkkür edirəm. Ortada Nərmin xanım geçən görüşdü, siz burada olanda geçən görüşdü.
Çok sağ olun. Sağ olun. Sağ olun. Sonra sizə məlum edeyim ki, biz Qəbələ Asan Xidmət Mərkəzinin binasında yerləşirik. Yəni bir də deyirlər ki, siz Asanda işləyirsiniz, yəni asan yerdə yox da, yəni Asan Xidmətdə. Deyirəm yox. Bizim ofisimiz orada. Nətər ki, notariusun ofisi, əmlakın ofisi, biz burada çalışırıq. Amma mediasiya təşkilatı təzə yaranandan, mediasiyanın rəhbər, üzrüsün, Asan Xidmətin baş səviyyəsində, Azərbaycan səviyyəsində rəhbərliyi tərəfindən Qəbələ mediasiya təşkilatına yüksək qayğı göstərilir. O qayğı nəticəsində biz burada yerləşdik, istədiyimiz zaman otaqlarımızı dəyişə bilərik, istədiyimiz yerdə əyləşə bilərik, istədiyimiz yerdə qonaq qəbul edə bilərik. Hətta biz o, nətər deyim, yuxarı hissədə də, 4-cü mərtəbədə də paralel zal var. O paralel zalda da tədbirlər keçiririk. Təzə zal düzəltdirə bilirik. Bu bizə qoyulan xüsusi hörmətdir. Və bir tərəfdən də mən başqa bölgələrdə də olmuşam. Bu Asan Xidmət mərkəzinin direktoru heç kəslə deyib gülməsə də bu binanı salamat saxlayır, qəşəng saxlayır, ciddi saxlayır, çox yaxşı vəziyyətdə saxlayır. Buna görə də biz bugün o Bakı şəhərdə, Məzuniyyət tərəfində biz onu tərtib eləmişik. Onun tərtibi burada da Atəşxana verəcək, özünə çatdıracaq. Burada nədir məqsəd? Məqsəd odur ki, onun yaxşı işinə biz bir sağ olayıq. Tərtibimiz olur. Bu bir də məlumat verim ki, deməli, bizim Qəbələ Mediasiya Təşkilatının Asan Xidmətin ümumi təbliğat yerləri var. Onlar eləyirlər. Bizim haqqımızda məlumat verirlər, nə edirlər. Sonra bizə pəncərə deyirlər, o televiziya lövhəsi kimi lövhə pəncərə deyirlər. Pəncərədə Qəbələ Mediasiya Təşkilatının yer ayrılır. Kimsə aşağıdan gələndə mühafizə baxır. O yerdən adamın şəkili çıxır, kim gəlir, kim növbəsi çıxır. Bundan da başqa burada tutaq ki, bir də bizə deyirlər ki, filankəs davakar adamdır. Nədir? Biz deməli, mən həm polisi rəisinə bildirmişəm, həm də özlərinə buradakı görünə rəhbərlik ki, kimsə dava yerindən sonra siz mənə lazım deyilsiniz. Siz mənə lazımsınız ki, koridorda gəzəsiniz. Kimsə qışqıranda, eləyəndə biz də sizi çağıracaq. Ola bilər. Çünki əlim, bax, kimsə sizin yanınıza gəlirsə, siz axı bilmirsiniz bu hansı problemlə gəlir. Siz bilmirsiniz, siz axı o müəyyən eləyəndirsiniz ki, bu ola bilsin ki, dəlli kağızı var, belə bilsin, heç kağızı yoxdur, dəldi. Hamısı ola bilər də, bilmirsən hansı insanlar. Adam olur ki, sən baxanı bilir. Deməli, gəlin mənə dedi ki, qaynanan mənə hücum edəcək. Bunu elə yerdə əyləşdir ki, mənə əli çatmasın. Gəlin mən qaynananın münasibəti idi. Heç nə. Böyük endüstriyada əyləşdirdik. Tutaq ki, bəzi çap olmur, davakar olanlar kimi qaynana tuğanda belə gəlmirsə, çatdıranlar. Amma burada hünərbat olmasın. Hünərbat olmalıdır. Bunu da hamısı bizə eləyir. Cənab Prezidentin dəstəyi ilə yaradılmış Asan Xidmətin kollektivi. Sağ olun. Sağ olun. Sağ olun. Atəşxanə çək çəkirsən. Tut da, mən tutuyorum. Teşekkür ederim. Çok sağ olun. Ola bilsin ki, mən biraz artıq əksik danışmışam, başlarım. Əgər belə bir şey varsa, mən əvvəlcədən sizə üzr istəyirəm, bu bir. İkinci, biz 5 dəqiqə, 10 dəqiqə biraz belə söhbət edəndən sonra biz məsləhətləşirik. Mən Qəməqon kəndində məşhur bir kənd havasında mən sizin hamınızı çözümə dərəcəyəm və bizlə məsləhətləşib yedirək. Teşekkür ederim. Bir tane kolektif onda şekil çekip. Yaxşı. Çok sağ olun efendim. Size de teşekkür ederim. Tamam.